Salam. Kiminlə görüşəcəksiniz? Araz müəllimlə. Araz müəllimlə? Hə. Araz müəllim kimdir? Deputat. Burada Kemaləddin Qafarovun görüşüdür. Kemaləddin olsun. Lap yaxşı. Namizədlə görüşə gəlmişsiniz? Bəli. Kiminlə görüşəcəksiniz burada? Bilim müdiriyyətiniz göndü. Kim deyib de burada görüş var? Deyib de. Deputatlar namizədlə görüşə gəlmişsiniz? Bəli. Kiminlə görüşəcəksiniz? Görəydə kimin olacaq burada? Necə xəbər tutmuşsunuz ki, bugün görüş var? Geçən buradan danışırdılar. Keçirdim orada. Yəqin orada bildik. Ümumiyyətlə peşəniz nədir xanım? Müəllim. Kiminlə görüşəcəksiniz? Kiminlə? Hələ gedirik də, gedək baxaq görə kiminlə görüşəcəyik. Bəs hardan xəbər tutmuşsunuz ki, bugün namizədlə görüş var? Hardan xəbər tutmuşsunuz? Hep deyiblər də, gedək görək. Kim demişdi? Hə? Kim demişdi? Heç kim, özüm gəlmişim. Gördüm cəmaat gedir, mən dedim, görüm haradadır, gedim yox. Siz də namizədlə görüşə gəlmişsiniz? Bəli. Kiminlə görüşəcəksiniz? Hardan xəbər tutmuşdunuz ki, bugün görüş var? Görüşdəndə iclasda, valideynlər iclasında deyilir ki, görüş var bugün. Siz valideynsiniz? Bəli. Yoxsa məktəb müəllimi? Məktəb müəllimi. Məktəb müəllimi. Hansı məktəbdən gəldiniz? 30 nömrəli məktəb. Xanım, namizədlə görüşə gəlmişsiniz? Bəli. Kimdir namizədiniz? Seçiciyəm qızım. Necə? Seçiciyəm, seçiciyəm. Kimin seçicisiniz? Burada kimin görüşüdür? Qarqızdan xəbər tutmuşsunuz ki, bugün burada görüş var. Eşitdik ki, görüş var. Gəldik dərdimizi deyə yollara. Hə. Hansı dərdlərinizi deməyə? Nə xəstəmiz var, xəstəmizə kömək eləsin. Tər keçmək istəyirdik. Yox, bura. Mətbada qapalı keçindir, görüş. Görüşə gəliblər də, niyə buraxmırsınız vətəndaşları? Hər yerdə puldur. Bir də şey yoxdur, pulsuz olasın ki, adam biləsin ki, hə, nə görə, nəyə görəsə yaşayırsan. Doğum puldur, ölüm puldur. Onkoloji dərim, millət var, hamısı onkolojiyada elə gedirlər. Özün də milli onkolojiyada işləyəndir. Hamısı belə gedirmə dərmanlardır. Bilirsiniz, mən... özü də direktor mavinidə onkolojiyada. Bilirik, bilirik. Bilirik, hə, bilirik. Özüm mestra işləyirəm də, cəmatı iğnə zatı vururam. Cəmat pis gündədir. Bir də iğnə vurursan, millət sağalmır, pis günə düşür. Qeydirmə maldır, hamısı biznes qururlar, öz cibini gödürlər. Mənim başım çıxmır. Bu, mən öz balımı günə, onu öz uşağımın günə ağlayıram ki, mən bura gəlmişim, mənim uşağım gələcək yaxşı olsun. Hamının baları yaşamaya görə, sizinki necə yaşayır? Mənimki də yaşasın. Hara baxsan pul deyə, belə girmək, belə girəsin, salam da pulandır. Mən ona görə deyirəm, gəlib mən öz sözümü etiraz mən deməliyəm. Biz görüşmək istəyirik, gəl namizədə. Buy, elə şov. Sözümüz deyək, gəl namizədə. Səni seçmişik, öz sözümü də deməliyik. Hamı elə bir istəyir ki, görsə öz problemini deyə. Amma qədər millət var ki, keçə bilmədir. Ayaq üstə duracaq, açın qapını. Uy, Allahu Əkbər. Qara işləri var da, qara işləri olmasa açardılar. Kemaləddin bəy, deyərdiniz siz. Ay, qoluna vurma. Qanun verici orqanın nümayəndəsi olmuşuz. Bundan istəyirəm, niyə bu cür davranır yaxında? İşçiləriniz. Əlbi çər. Aralanır, maşınlar aralanır. Əlbi çər. Maşınlar.